Aziz izleyicilər, hər birinizi xoş gördük. Bu gün çıxış eləməyimə səbəb olan çoxdan bəri mediada müzakirələri, mübahisələri bitməyən Tilqəm Aşkarov və Şahpas Kuliyevlə bağlı oldu. Yəni səbəb bu oldu. Eee, sadəcə yenə danışmazdım. Uzun aylar, uzun həftələr, bəlkə 1 ildən çoxdur ki, onların bir araya gəlməsinə çalışıram hətta prinsipiallıq göstərdim, amma mənə olan qüvvələr o qədər çoxdur ki, onları bir araya gətirmək mümkün olmadı və əhalimiz maariflənmə e, prosesinin çox ləng inkişaf etməsi səbəbindən ağına bozuna baxmadan, bəzən yazının başlığına sadəcə baxaraq ağzına gələn yazan kəsim çox çeşidli, çoxdur. Fərqinə varmadan doğruları bilmədən, həqiqəti bilmədən elərək yazanlar var. Yəqin ki, bu videonun da başlığına baxıb videoya baxmadan fikirlər yazanlar olacaq. Onların nadir üstünlüyü və naçılığıdır. Ən yaxşı mənada sabaçızlığıdır. Ən yumşaq desək. Və bir də Dilqam Əskərov. Hər ikisi mənim yaxın dostumdur, ürəyimdir, canlarımdır. Heç birinə fərq qoymıram. Sadəcə Dilqam Məskurov mənə söz veribdi ki, daha Şahbazın əleyhinə danışmayacağam. Çox xahiş, minnətdən sonra dedi, daha danışmayacağam. E, amma artıq danışdı. Şahbaz Quliyevin son aksiyasından sonra danışmağa başladı. Niyə insan danışa bilər? Söz azadlığı var, hər kəsin fikir azadlığı var, amma dediyi gərək arqumentlərlə süökənsin, doğru olsun. Çox müəmmalı bir şeylər var ortada. Həm Şahbaz tərəfdən, həm Dilqəm tərəfdən. İkisində də eyni dərəcədədir. E, bunlar 2005-dən Qəlbəcərə gedib gələn adamlardır. İndi Şahbaz deyir 5 dəfə, 6 dəfə getmiş. Amma Dilqəm deyir, yox, əvvəl deyirdi 3 dəfə gedib, sonra deyir, yox, 2 dəfə gedib. Belə müxtəlif saylar deyirlər. Olsun, 1 dəfə. Hər halda 2-ci dəfə gedəndə tutulubsa, demək ki e, 2 dəfə anazı gedilib olsun. Dostluq ediblər. O 2 səfərin arasında, yəni 2005-dən yəni 2014-cü ilin arasında onlar həmişə bir yerdə olub. Elə bəlkə bir 50 dəfə mənim olan bir məqamda çayxanada oturmuşuq. Söhbətlər edərmişik, dilqəməmişə deyib. Şahpasciyər oğlandı, ürəqli oğlandı, hər kişinin işi deyil. Gedə ə Erməndin arxasına keçə 28 gün, 30 gün orada iş görə, da o iş tərəfinə qarşımaq istəmirəm. Naysə, belə, belə bir fikir səsləndirən dilqəm, onlar həmişə yaxın dost olublar. Bir-biri çatına düşəndə biri digərini xilas edib. Belə hər şey qaydasında gedib, amma eee bu 6 il yarımlıq türmə həyatından, əsl həyatından sonra nələrsə oldu, ucuna qulağına mən bilirəm, nələrsə oldu və belə araları dəyildi. E, Bir az mən iradəm daha çox dilqəmədi. E, demək, Şahbaz hər dəfə ifirdə çıxış edib, acı çəkdiyini, e, çox pis yaşadığını, ailəsini itirdiyini, ailəsindən ayrıldığını dedikcə, dilqəm şaqqanaq çəkib gülür. O qədər sevinir ki, yəni əziyyətlərinə sevinir. Mən bunu heçcür qəbul eləmirəm. Mən dilqəmen e, ittihamlarına, dediklərinə baxmayara şabbazı dilə tutdum. İndi hər kim daha çox şabbaza yetirdi. Dilə tutdum, yalvarıxarı elədim ki, sən müalicəndən məşğul ol, heç bir cavab vermə. Yox, mən danışmalıyəm dedim, yox, gəl təriflə dostluğunuzdan danış. Eybi yox, indi o bəlkə əsl başı bəlkə orda elə işgəncə alıb və sənin səfin nədir burada? Səfim yoxdur deyir, heç nə demir. E, və dilgəmin əlində arqument ola bilər. Eləcə deyir, əlimdə sənədlər var, şahbazlıq haqqında. Siz bəzən ölçü, ölçük biçib danışmır. Cəh deyir, e, paşinyanın dostudur. Adama elə bir ittiham이라 sürmək olar. Yaxud da Ermənistan agentidir. Belə bir az onu gələr arqumentləşdirəsən. İnsana elə bir işgəncə verə bilərlər ki, deyir. Deyə bilər də insan candır, bəlkə ağlayır, hər şey deyə bilər. Amma bir tərəfdən Dilqam də Nəsir bilirdi ki, bizdə bizim sirrimizdə aça. O tərəfdən deyir, bizi sattı. Sattı o deməkdir ki, sirrini dedi. Nəsir əgər sir bilmirsə, burda nə var? ə tilgam qardaşım yəqin qulağasıdır. Darıxma, şahbazın da ə, belə deyim, paxılmazam. Birincisi səndən başlayıram, çünki ə, çox ziddiyyətdir, əziz izləyicilər. Bu mənim axırıncı çıxışım olacaq. Əgər onlar barışmasa, özləri bilsin. Ə, bir tərəfdən sevinirəm ki, saz od əsgər o əsirlikdən əsirlikdə deyillər. Burda lap bir-birin qırsını öldürsün, özləri bilər. Saz od da vətənə gəliblər. Orada vətəni idi, amma əlimizdə olan vətən deyildi. Deyil. Əsas oldu burdadılar, insanların arasındadır. Qalan o məişət problemləri, Şahbazın nə qədər olsa da, ilhamımızın da bir öqdər var. Kim guya bu ölkədə o qədər belə azad, qanunla istədiyi bir çərçivədə yaşayır ki. Şahbaz da onun kimi. Şahbaz sadəcə düşünürdü ki, oradan gələndən sonra hamı bunların qarşısına qaçacaq. Qarşısına qaçandan da qarşısını aldırar. O barədə də danışacağam. Dilqam qardaşım, ə ziddiyyətli çox danışır. Çox ziddiyyətli danışır. Mən telefonumla da saatlarla bəzi şeylər danışmışıq. Telefonda avtomatik səs yazandı. Bizən qulaq asıram görmə o qədər ziddiyyətli. Təkcə e, indi o məndən onun arasında olandı. Mətbuatda nələr dedi? Mətbuata ilk öncə dedi ki, e, şahbaz bizi yanlış və media dolanlar deyirəm, hamısı var. Ona görə göz yumlu ittam edəmin. Dedi ki, Şahbaz yanlış yerə apardı, bizi tutdular. Ondan sonra dedi bir qadını gördü, qasdı, tutdular, e, yəni şübhələndilər. Sonra de, eyni vaxtda da, ayrı-ayrı vaxtlarda, sonra dedi ki, e, bizi sanki bilə-bilə aparıb düz ermənlərin yanına çıxartıb. Ki bizi satıb, satıb, bəs onda niyə o qədər işgəncə veriblər? Bu da çox müəmmalı sualları var. Ona görə mən həmişə istəyirəm ikisi bir araya gəlsin, danışsın. Efridə danışsın, o alın masada da bir qıraqda danışsın. Amma efir. Biri bu, ikincisi mənə deyir sonra bir neçə yerə müsahibədə deyib ki, Sabuhi rəhmli də belə bir şey etdi. Dem, qardaş nə deyir, deyir o, e, sən saytda, öz saytında, heç mənim saytım olmayıb. Deyir öz saytında bizim o Kəlbəcər kitabı haqqında 8-ci yer ikən Ziyaddin İsmayilovun yazdığı Kəlbəcərə tək getmə ata kitabının redaktorluğunu eləmişəm o vaxt. 2006-da çıxdı, səhv eləmirəmsə. Dər onu vermisən sayta və Şahbazın yoldaşı səndən əlaqə saxlayıb, səndən parolu, saytın parolunu istəyib. Göy Ermənlər Şahbazın yoldaşı ilə əlaqə saxlayıblar. Şahbazı göy bizim ə tələkəs xidməti Qarabağdan hardan nə yazıldığını güya bilmir də. Göy ona yazırlar, o da məni tapıb, mən də parolu vermişəm, o da verib ora Xankəndində məhkəmədə mənim saytımdan güya ortalığa nəsə qoyulub. Əvvəla indi Dilqan bəy yaxşı bilmir. Sayta qoysan, sonra parolə ehtiyacı yoxdur yəni bir vaxtı girib götürülürlər. Əgər sayta qoyursansa. Qəzetimizdə də, qəzetimizdə o kitaptan hissələr Qaraqop qəzetində vaxt ilə hissələr vermişəm. Bir 10, 15 nömrə vermişəm. Özün özünü həlak eləyirdin ki, bu kitabı təcrid çıxardaq. Yalnız yadında dursa Dilgam qardaşım, mən dedim ki, bəs təzədən bu kitabı çıxardandan sonra təzədən ora getmək necə olar? aşə dərdin. Yəni sən bilməzsən, sən uşaqsən. Təbii uşaq amsan, yəni də o heç. Amma özün burada kitab çıxarsan, bir nə qədər tümənə işlədin, yerə aparırsan, burada elə təkcə Kəlbəcən icra hakimiyyətinin səfirləri 200 kitab təkcə onlar icra hakimiyyəti götürdü əhaliyə paylamaq üçün. Bunu ələ keçitmədirlər Ermənlər hansısa bir saytı heç olmayan bir sayt. Saytda da elə şey yoxdur. Mən ömrümdə heç polisa ifadə də verməmişəm çünki o, o o aləmdən uzaq adamam. Amma şahbazla dilgəmə görə mən e, çağırdılar, bir ki sual verdilər. Mən də dedim e, mən də qarşılıqlı iradəmi bildirdim, bildirdim ki, sizin bu qədər böyük qurum, onlar bir araya gətirib sustura bilmirsiniz. O ona deyir, bu buna deyir. Görünür elə o, o təşkilat da, o orqanlarda maraqlıdır. Ki, elə qırğın olsun. Çünki İkisi bir yerdə gəlsəydi onların milli qəhrəman adı verərdilər, gözəl olardı. Həsənədə bu hər ikisinədir. Həsən Həsanov onlarla bir yerdə gedib şəhid olan. Prezident Qəbur Əliyəsi idi. Plan dolbə bular. Görün necə o 5-ci kolon deyə içimizdən olan satqınlar deyə necə işləyirsə bunun imkan vermədilər. Mən bacardığım qədər ağzını susturdum, yumdum, şahbazın ki dillənmə amma onu daldalığa çəkib onu da danışdırdılar dilqəmən əleyhinə. Heç ağrıncı aksiyasından məni heç xəbərdar eləmədi. Adicə Jekdən bir kağız almağa gedəndə şahpoz mənə zənh vururdu ki, gedirəm ora. Hə nə bir boşsan, bekarsan, amma qəfildən gəldi, heç zəng edib, idat da bildirmədim. Dedim, nəyə mə lazım? Yəqin mənim məsləhət görməyib. Nə qədər onu çəkib təbliğ elədim, nə etdim. Gör, görünür ki, onun da artıq ayrı-ayrı -ayr adamlar ovcuna alıb, necəki dilqəmi əllərinə alıblar, danışdırırlar, hər gün əleyhinə danışdırırlar. 2 dəfə mənə söz verdi ki, çıxıram, gəlirəm Bakıya. Şahbazan hamsının səssiyəsi var. Bax, e, yəni lazım olsa deyəcəm, amma o mənim lazımmımdan qabaq onların öz lazımları var. Ortaya çıxmalıdı. E, birində hətta dedi, yoldayam, Şəmkirdən çıxmışam, Gəncəyə yaxınlaşıram. Sonra dedi ki, gəl, gəlmirəm. Niyə belə məsləhət oldu? Mənə deyib belə məsləhət oldu. Kim məsləhət elədi? Tilgam Beruvar Kürdəoğlu hər şeyi belə dünyanın heç d hərfindən xəbəri yoxdur. Başlayır belə özünü avtoritet kimi, o oğruları ilə belə davranmağa elə bir az da o qızışdırır. Əgər elə Əftortet qanunları ilə işləyirsənsə mənə söz vermişdin ki, atam bax, bu qədər əziyyət çəksən, bu qədər belə əmi deyirdim mənə. Yəni həmişə deyir. Filmdə də məsəl onu çəkmişik ki, Kəlbəcər əsərləri ilə bağlı Dünyası susmasın filmində danışsını, əmi gələn kimi birinci sən gəlib çəkərsən, birinci oturaq, şam kimi də oturarıq, atam, sən mən balıq yeyərik filan edəyərik. Nə oldu bəs? deməli sən o, o oğru qanunları, avtoritet qanunlarını da çeyniyib atırsan. Mən 6 ay zəng tapa bilmədim. Hər dəfə yazdım ki, Kürdəoğlu nolar atan nömrəsini ver də, ver bir danışaq, əlaqə saxla. Belə çox üstünə getməsin, vermədi, vermədi. Axırda atası mən Xural TV-də çıxış ediyəndən sonra atası artıq özü zəng eləmək məcburiyyətində qaldı ki, orda niyə elə danışırsan? Ondan sonra Bakıda bir dəfə görüşdük, dedi Tələsirəm. Zəddin İsmayilovla gəlmişdi, dedi Tələsirəm, nə desən eləyək. Dedim, bir dənə xahişim var ki, daha belə eləməyin də bu başqa yolu var, dedi baş üstə. Bu yaydılmışdı. O 1 ildir, demək olar ki, birlə yaxınd. Bir kəlmə gördüyünüz kimi heç harda içində deməmişdiz, hər şey sakitləşdi, sakitləşmişdi. Amma yenə də o intriqaya meylli qüvvələr e, bunu uf, qışdırmaqla məşğuldur. Dilqəm də Şahbaz da sir bilirlər, sir saxlayırlar, sir açmaq istəmirlər. Elə onun heyfinə sanki belə didişmə də keçirirlər. Bunları bir zənglə tədbirlərə, tutaq Heydər Əliyev məzarı başına çağıranlar, nə bilim bir mətbuat konfransına bir zənglə dövlət aparatına çağıranlar indi güya onları bir araya gətirib susun, barışın deyə bilməzlər. Demək ki, burada başqa oyunlar da var, çox böyük Çox böyük sirlər var, çox böyük oyunlar var. E, mən bu çıxışı deməkdə məqsədim odur ki, elə məktə məqsədim odur ki, küyə düşməyin əziz dəyicilər. Şahpad biri mənim haqqımda yazsa ki, o tutaq ki, Putin'in adamıdır, heç ağana bozuna baxmadan siz nə qədər adam yazarsınız ki, ölsün də bu. Ölsün də elə görünürdü, elə bilinirdi. Nə bilmə elə məbəllidir. Belə yazacaqlar. Apellərin hə, ölkədən qovmaq lazımdı, ölsün yerə gitsin, heç, heç bir araşdırmaq lazımdı. İndi mən mən durum tərsinə deyim Dilqam, ermənləri tərhlidir, erməniyisdir. Ola bilər bir Bakılı, bir Qarağalı ermən olub ona kömək edib. Nəsə bir meyvə verib, özü danışırdı. Amma Şahpaz ilə hala salıblar ki, bu günə qədər qırıq-qırıqdır hər yeri. Və buna niyə gülürsən, ay Dilqam, qadasını al. Niyə gülürsən? Yıxlana, yıxlana gülməzdər axı. Kim olur olsun, nə deyim. Bu deyirəm, balamla görüşmək istəyirəm deyirsən, qulağın demin görərək balasını görə bilməyidi. Niyə, niyə elə deyirsən? Ailəsi dolana bilməyib, uşağı götürüb gedib Moskvaya anasının yanına. Desən yoğey, o agent idi, Rusiyanın agenti idi aradan çıxıb. Mənə demisən də, yəni səs yazıları var. Niyə belə deyirsən, Aidilqa? Yalan deyirsən axı. Mən burdan bura mənə deyəndə ki, sən ermənlər. Heç mən Şabbazın yoldaşını heç vaxt görməmişəm. Qızını görmüşəm, o dəsirlikdən gələndən sonra Qurban demişdim. Dilqəm gəlmədə amma Şabbaz gəldi. İkisinə də Qurban demişdim. Gəl gəldi, o da qızı ilə gəlmişdi. Bir dəfə onu da görmüşəm. Olsa da deyərəm. Adıcə e, Dilqəm qardaşım anlamır ki, hamsa bir saytdan yazın götürmək üçün o saytın paroluna ehtiyac yoxdur istənilən adam açar götürür. Məndə də o elə bir şey yoxdur, sayt yoxdur. Mənim e, qəzetim olub, qəzətdə də vermişəm. Qəzəz gedib Ermənistan'a çıxa bilər. Bəsən sənin kitabından, sənin e, dirəniş göstərib çıxartdığın kitabdan vermişəm də onu. Özdə özün də, də demişdin. Dedim ver, verə bilər, istəyisiz verək. Kitabı az adam oxuyur. Dedin ki, hə. Şəkillərlə filandan vermişdi. Hələ o vaxtı 2006-da e, oxucular Mən oxucularım, 1000-dən çox oxucum tanıyırdı sizi ki, hansı qəhrəmanlıqlar eləmişsiz. Bu boyda xoş sözlər deyən Dilqəm Əskərov niyə qəfildən belə belə oldu? Və yenə deyirəm, müəllimdə arqument də var. Dilqəmlə xeyli görüşdük, əsirlikdən sonra xeyli danışdıq. Dedi, qardaş, gəlib elə əlin çiyinimə qoyardı təyyarəyə mindirəndə. Deyərdi sənə qarşı bir az kobudluq eləmişəm ə sert olmuşam, burmuşam. Mən bağışda. Deyil, hər şeyi unudardım. Hər şeyi unudardım deyirsənsə, dilqəm, deməli o qədər də ağır bir şey deyil. Adamın nəslin qırsalar, nə bilim, namusuna dəyəcələr adi bağışda sözüylə onu bağışlamaq olmaz. Demək ki, yüngüldür. Yadındansa dedin, şərtlər qoydun ki, bunu, bunu eləyin, gəlim. Dedim, gəl dedim falan-falan şərtlərinə razısam gəlib bax öpüşüb görüşələm, onu qucaqlayaram. Deyərəm ki, Şahbaz haqqında kim hədiyən danışırsa başını daşa deyil, məndən bir yerdə hər kişinin işi deyil, gedə orada o qəhrəmanlıq edir. İndi bu nənsə problem olub, deyər, spor uğraşmışıq, mübahisə etmək yox, öz aramızdadır. Heç kim onun haqqında bir söz deyə bilməz. Bunu sən demirsən. Mən səçi evirə vermək istəmirəm, sadəcə əlimdədir indi bəlkə də bəziləri dəc səbə oyunda səs yazısı var təhdiddir təhdidzad eləməyəm amma o o səs yazısını heç vaq heç biriniz eşitməyəcəksiz lazım olsa dilqəmin özünə verərəm Ə, amma heç kimə eşdə heç, heç şahpas tezsiz görüşürük bir kəlmə sözün qolara yazmayıb sadəcə yox yalan deyir səbu yalan deyir deməməyin üçün buna imkan verməmək fikrim var ki yenə də yalan sıralama dilqəm burdakılar nə də deyir orada üstümə küskürdü, nə bilmim nə idi. Mənə 3-4 dənə şey verdi ki, hə, Şahbaz Kuliyev dey görək neçə nəfər idi? Düz deyim 3 nəfər idi. Bu satqınçılıqdır. Adam bilmir ha, insana nə işkəncə verirlər. Dəhşətli bir şeydir. Amma burada onu yığıb sürmək, gülmək, Ermənin dostudur, nə bilmim, Həsənin ölümünü Şahbazdan soruşun, ayıbdır. Özün axı açıqlama verdin. Dedin ki, ayın 7-si Şappas tutuldu. E, dedim gedək, Həsənə dedim gedək. Həsən də dedi ki, yo, mən şappasız gedə bilmərəm. Burada iki şey var. E, Özün demirsən bu, hamı eşidib və bütün Azərbaycan kanallara demirsən, hamsında yığımışıq o videoları araşdırmaq üçün ki, səndə normal e, yanaşma tərzi varmı, yoxsa bir psixoloji pozuntu var? M mən istəyirəm siz bir araya gələsiz, ona görə onu araşdırıram deyirsən və o deyir ki mən şahbazsız getmərəm əgər satqındısa Həsən Həsenov şahbaz haqqında elə deyər mi? Və özün deyirsən 7-ni tutulub, 11-i o tutulub, nə bilim 14-ü mən tutulmuşam, 11-i Həsən öldürülüb. Və sonra deyirsən ki, şahbaz öldürdü Həsəni. Şahbaz deyir ki, məni tutublar, mən getmişəm, işgəncələrin altında qalmışam, bir də o vaxt ə e, neçə vaxtdan sonra mənə gətirdilər e, Həsənin e, nəşini göstərdilər ki, bu Həsəndir yoxsa yox. Mən də təsdiqlədim ki, bəli, bizlə gələn Həsəndir. Amma sən deyirsən ki, Həsən onu öldürür. Bu, bu məntiqsiz çıxır axı. Demirəm 3 dəfə dedim. Bir dəfə dedin, e, nə bilirəm, bizi səf yol apardı Ermənlərin üstünə çıxdıq. Bir nə deyirsən, bir Arvaddan qorxdu, Ermən Arvadına qorxdu, qaştı. Birinə deyirsən, qəsdən satdı. Bu olmur axı belə olmur. Nəsə deyəndə kişi kimi, belə oğlun Kürdəoğlu'nun avtoritet tərzilə desək, kişi yana danışmalı. Amma bu gün Şahbazı tutaq ki, orada döyüşdülər mitinqdə, o günkü aksiyada özə mənə zəng edirsən, qəhqəhə çəkirsən, cavun başqa xaraktdır, o belədir. Ha, onunla oturub durma. Adın sənin var, nə bilim, nə var, olmaz belə. Bu ortuya, ortuya bir argument qoymaq lazımdır. Yəni çox ziddiyyətli danışmırsan, dilqəm. Amma kimsə bu marağındadır. Adicə Mübariz Əsgərov film çəkəndə də ikinizdə nəzərdə tutduq, yenə də kimlərsə qoymadı. Dedi, dilqəm çək, birində deyirlər şapaz çağır, onu çağırma. Birində deyirlər dilqəmi çək, o birisini çəkmə. Bir az bir az olmur. Yəni dilqəm yer gələndə insan axtaranda çox adamdan Iı, çox adamda qüsür tapa bilər. Amma olmur. Yəni bu qədər əhalinin içində, qohum əqrabanın içində, hər ikinizə özünü dost sayan insanlar içində bir nəfər tapılmadımı ki, pisici bir arıya gətirsin. Mən iki dəfə söz verdin, yarı yoldan dedin ki, yox, qaydıram, belə məsləhət oldu. O məsləhət edən əzlav kimdir? İki nəfərin bir araya gəlməsi nə vaxtdan pis olub? Demək, hələ də bunu uzatmaq istəyənlər var. Yenə də o Ruspostlar 5-ci kolon başlayıblar. Şahbazın əleyhinə belə döşəməyə, ev verib də siz bilisiz nə ləvbət vermişdilər. O məndə deyə bilmərəm, zəhmət çəksin o göndərənlər, onları göndərənlər onu açsınlar. Başqa çox sirlər var. Adam demək istəmir, istəməyəcəm də. Qoy özləri açsınlar. Bu dövlətin təhlükəsizlik orqanları var dövlətin polisi var, dövlətin prokuroru var. Niyə kimlərsə, niyə maraqlıdır ki, bunlar belə olsun. O Fəryad filminin həyatdakı personajı o əsir düşə. Gördüz nə günlərə qaldı. Fəryad kinosunda başına o boyda hələ orada az göstərir. Gəldi axırı bulvarda diləndi, axırda dadcından öldü. Sadəcə şahbaz kimi diləyim kimi adamları da puhalla salmaq isteyirlər. Elə Dilqam bunlar dedirdən, niyə dedirdirlər? Otursun təsarrubatıyla məşğul olsun. Amma yenə də Dilqam bəy buna nə deyə bilərsiz? Dilqam bəy ona nə deyə bilərsiz? O şəhid şey, özündə 31 dekabrda məni çəkilişim də var o barda. 31 dekabr ə, həmrəlik günündə onlar buraxılandan bir 15 gün sonra Fəxrə xiyabanda belə onları ayırdılar. dağladım bir də siz çıxanda Şapoz getdi bu tərəfə, Dilqəməskirov getdi o tərəfə, jurnalistlər də yarı bölündü, gah gəldirlər, on çəkdirərlər, gah gəldilər, bunu çəkdilər biraz adam ə, qəribə gəlir. Bu niyə belə edəsinizlər ki? Siz jurnalistlər. Bax indi mənə ifrat bindirsiniz. Gedin birləşdirin də, barışdırın olar. Niyə mütləq intriqa, mütləq münaqişə olmalıdır? Bu şou verlişləri deyil, burada insan taleyi idi, Azərbaycanın igi doğulardı. Mən ona görə dekabrın ə, həmin il 2020-ci ilin dekabrında Xural TV-yə çıxan ilk cümləm ondan ibarət oldu ki, hər ikisi Mübariz İbrahimov qədər bəlkə də ondan da çox işlər görüblər. Amma bir adam maraqlamır, nəyin ediblər, e, məndən niyə soruşursan? Onu göndərənlərdən soruş. Mən bilmirəm nəyin ediblər, nələr ediblər, hansı işlərdən keçiblər. Bilmirsən, o demək deyil ki, yoxdur. Bir şey haqqında insan məlumatı yoxdur, o demək deyil ki, o şey yoxdur. İndi o Fəryad filmindəki qəhrəman kimi isteyirlər Şahbaz da. Bu nə istəyir ki? Bu istəyir pensiyası olsun. Sonra Dilqəm Qardaşım, deyir o harda vurub. Ayıbdı. Heç bir ən azı 7-8 dənə döyüş vaxtlarınızda avtomat şəkiliniz var. Nəzərə alın ki, o dövründə indiki kimi deyildi. Şəkil çəkdirmək imkanı yox idi. Biz də döyüş vaxtı mənim şəxsən 2 dənə cəmi şəkilim var. Qalan hamısı formada olsam da, Bakıya filana gələndə ya studiyada çəkdirilir, kimsə gəlib cəbhə bölgəsində şəkil çəkmirdi, amma sizin şəkillər də var. Mən bu gün çox Poşpet bir adamam ki. Yakın dostum, keçmiş döyüşçü. <laughs> Partizan. Şahpazla Rusiyanın uzaq şəhəri Tayqadan bura o märtə təqıramadı. Mənnə bərabər mənim kəndimi çapları ziyarət etməyə gəldi. Çox xoşbəxtdir. Bunu necə danırsan? Çox ciddi addır. Çox ciddi addır. İndi bilməmisən, çarışmışsan, səni qızışdırıblar ya da qarış eləm. Bundan sonra da danışma və bildiyim qədər şahbazla da yenə telefona zəng läşib dalaşmışsınız olmasın. Körpləri yandırmayın. Mən e, zəng edirəm, götürmürsən. 2 dəfə zəng eləmişəm bu gün. Birində zəng çatmayib, birində də götürməmsə Şahbaza indi bu çəkilişdən sonra zəng edib ona da deyəcəm. Yenədə deyəcəm, məncə eşidəcək deyəcəm. Nə desə də dilqəm haqqında heç nə demə. Ya kişiliyiniz olsun, hər ikinizin bir arıya gəlin, oturaq söhbət eləyək, özünüz gəlin bir arıya, ya bir canlı televizya. Şahbaz neçə dəfə dedi. Dedi ki, gəl oturaq da, səfəm varsa üzr istəyərəm. Sən nə istəyirsən? Ki sən ölsün partdasın. Tayaradona dediyin sözləri də yadımdadır. Yəni xəbərim var. Onun sənə qarşı aqressiyası, yalanı. Bu demir nə olub? Şapaz demir nə olub? Bu demədiyinə görə hamı deyir yəqin doğrudur. Deyir mən ancaq ya məhkəmə olsun, ikimiz oturaq, ya bir televizor olsun, canlı yayım olsun ancaq. Ya da sözü keçən hörmətli insanlar otursun bir yerdə, lap çayxana da bir e, biz palatkada hardasa otura söhbət eləyək, lazım olacaq üzr istəyəcəm məəndən öpəcəm. On sto ona həmişə hörmətim olub, böyük qardaş kimi. Ta ayrı nəcər olmalıdı ki? Mənim istədiyim odur ki, izləyicilər quyuya düşməsin. Belə bilmədən danışmasın. Bax ona görə siz ikiniz də igidsiz mənim üçün, qəhrəmansınız. Hər ikinizə Hətta o Fərxiyabanda Dilqəm sənə də sual verdim. O hər ikinizə 2 iki dəfə əhf ərizəsi yazın Dağlıq Qarabağ Respublikası, Arxaq Respublikasının prezidentinə. Biri arağın vaxtında olmuşdu, biri də ondan qabaq kim vaxtında. Sizi bağışdıyaq, buraxaq gedin. Heç biriniz yazmamışdınız. Satqın adam onu yazarmı? Bax bu sizin igidliyinizdir. Nə gözəl olardı, hər ikiniz oturardız bir çayxanada, ham bahardı, deyərdi, bax odu dilqamda bir şahbazcı bax nə qədər bütün xalq ayağa durdu bütün ham onları müdafiə edə amma bu gün dilqamda şahpaza o xalqın xüsusən də dilqam xalqın bu qədər sevgiyi ilə bu qədər nə bilim əziyyətlə elədiklərini sanki yerə vururlar Kürdəoğlu da susacaq yəni ki bundan sonra danışmasa yaxşıdır onu O bu o kitabı yazan, ora bura qaçaqan, e, müraciətlər eliyən Ziyaddin İsmayilovlan arasını dəyildi indi deyəsən düzəlib. Arası dəyildi. Mən xahiş eləmişdim Əhməd Şahidov e, demokrati instru repper hər dəfə Bruseldə straxportda çıxış edəndə şəkillərini çıxardıq dilqəm ilə Şahbazın o daha çox sanki öz işə qaldı qıraqda dilqəm ilə Şahbazın şəkillərini tutdu onun yer gələndə Nə qədər vətənpərvər olsa da bir dəfə göstərdi. Məlumdur, həmişə xahiş edirəm ki bu dostlar çıxsın. Hər dəfə deyir, hər dəfə deyir, amma yorulmadan onu eləyirdi. Hətta Kürdəoğlu nu da apardı özü ilə e, Strasburqa, yoxsa Brüsselə. Orda çıxış elədi bütün dünya qarşısında çıxış elədi. Hamsını təşkil elədi, amma Əhmədlə də e, belə vurul arasını burdu, özü vurdu. Yəni bu bu xasiyyətlə olmaz. Mənə də deyirdin də, bayaq dediyim kimi, gəlbi sözündən niyə durmadın? Ona görə sən danışmağa haqqın yoxdur. Da o kişi söhbətləri, başqa söhbətlərdir. Onlar şabpas bilər, dilqəm bilər. Sən şabpasdan xahişlərini də yadımda. İndi niyə söyürsən? Bir söz deməyə adam peşmandır. Telefonda danışa-danışa söyürsən. Olmamalıdır. Bunların heç biri olmamalıdır. Ona görə e, mən biraz e, istəmirəm bu şeylər olsun istəmirəm, istəmirəm ki bu arada bu qədər qırğın dava olsun, bu qədər e, münaqişə olsun. Siz dost olmusunuz, qardaş olmuşunuz və hər də mən e, Şahbazın xeyrinə bir video görürəm, kimsə çəkir. Mən olan da olur da, müsahibə verdim. Həmişə dilimə girir, çox ədəbsiz sözlər yazılır. Burda təbii ki, mən burada şübhələnirəm ki, Şahbazın nəsə bir səhvi var, amma bunu bu dərəcədə eləmək olmaz. Şahbaz deyir, ancaq mən ikimiz olanda deyə biləcəm. Hamı yığılsın lap. İkimiz olox yanaşı, mən belə deyim, o da başqa şey desin, mən istəmirəm. Belə gözünə o da öz aləmində haqlıdır. Bəlkə elə bir arqumenti var, belə nəsə deyir. Amma sən desən, əlimdə faklar var, verməyə kämi yonda. Danış. Amma yıxılana gülmək olmaz. Olmaz, Ay Dilqam qardaşım olmaz. Nə deyirəm elə o gündə devsən ki, keşdin sən Şahbazın tərəfinə, sən mən tərəfə keçmişəm. Mən mən neçə dəfə dedim görüşək. Oğlun toyuna hətta dedim çağıraram. Çağırmadı. Niyə? Yenə də kimləsə öyrətdi ki, sən bu gəlməsin. Dedin özə bir gün əvvəl gəl, nə müsahibə lazımdır verim. Mən intriqa yaradanlardan deyiləm. Mən barışdırıcı mövqeyə sitirəm. Və mən bu gün siz barışmayacaqsınızsa bir də sizin haqqınızda heç nə danışmayacam. Bu mənim son sözüm olur. Yox, bir arıya gələrsə məmnuniyyətlə oturup danışa bilərik, çəkə bilərik, nə bilim. Hətta dedik biz Gəncəyə gələk, məşhabaz gətirərəm. Orada e, dəqiq söz vermədin, qaldı belə. İndi də bilmirəm. Ona görə bu oruçluqda əsəblərimizə çox dəydiniz, amma yenə də istəyərdim ki, barışasız, körpülər yandırmayın. Qardaşsınız, qardaşdan yaxın olmusunuz. İndi nə oldu? Yalan, sən yalanlar demə, o da e, pis şeylər danışmasın argument var, nə var? Məhkəmə olsun, ya bir araya gəlim, canlı yayımı təşkil edək. Ən istədiyiniz kanala, xüsusən də dilqəm məskur, ən istədiyin kanal, hansı kanala deyirsən, mən təşkil edim, gəlin ikiniz bir yerdə çıxış edin, mən də çıxıb gedim. Mənə lazımdı siz bir olasınız, e, mehriban olasınız. O vaxt da yarı Zərafat da olsa yola getmirdiniz də, bir-birinizdən didişirdiniz. Belə məzacı məndə desə o cür dişi nəbiyox zarafatdaşın amma belə yox iqtisadi bu intriqanı yaratmaq istəyənlər var bu intriqanı dərinləşdirmək istəyənlər var e, qəhrəman dediyimiz adamların yəni içüzi bu imişmi düşüncəsi yaratmaq istəyən rus başlar var burada siz onu yəqin ki anlamırsınız buna son qoymaq lazımdır. Buna bir nöqtə qoymaq lazımdır. Mən çox da danışa bilərdim. Mən ömrüm boyu bu qədər danışmamışam ki və əsəb olmamışam ki sizə görə əsəb keçirdim. Dilgəm çox xahiş eləyirəm. İmkan olsa əlaqə saxlayaq. Bir arıya gəlin. Kürdəoğlu otursun evdə. Təzə evlənmiş adamdır. Kiçik övladları var. Qoy onlarla məşğul olsun. Ev işləri ilə, çöl işləri ilə o qədər təsərrüfat var obrişlərlə gəl bu belə getməyəcək. Sən elə birsən, elə belə orda, burada deməklə onu gözdən salacaqsan, yoxsa bu o elə bir söz deyəcək ki, yenə ham başlayacaq şübhələnməyə. Hələ e, bitməmiş, hələ o intriqaların təzə vaxtı am deyirdi ki, Şahpazev məşhikat deyib, hələ də xəstəxanalarda amma dilqəm Ermənləri tərifi eləyir. Burada şübhəli məqamlar var deyirdim. Hamısı da bax belə şeylərdən istifadə eləmək istəyənlər var. Nəisə bu qədər əziz izləyicilər, əgər nəsə danışığımda rabitəsizlik, çubutluq varsa, eee, olduysa, üzə çıxdısa, üzrlü sayın. Bir tərəfdən oruç vurur başa, adam e, bilmir e, bəzən. Amma e, əsas məsələ odur ki, nə deyirəm, səmimi deyirəm, təbiî deyirəm, arqumentlərə söykənmiş e, alda deyirəm, gerçəyi deyirəm. Qətiyən 1 faizdə qərəz yoxdur bu videoda. Qalır ə də bu, bu videonu əldə eləmək üçün mən paroluma ehtiyac yoxdur. Elə o skasat deyirlər, endirmələr, yurisiz, köçürdürsüz, saxlayırsınız, silmək fikrimdə yoxdur, qalacaq. Ona görə də siz də çalışın. Mənim Qaraqabax qazilərim var. Birinci Qaraqabax qaziləri. Bu nə vaxt olacaq? Bu nətar olacaq deyirlər mənə. Biz çox narahat olurum. Deyim, barışdırın. Demən mən bacarmadım. Mən zəifəm. Bacarmadım. Siz barışdırım, bir arıya gətir, heç olmasa. Yəni Azərbaycan da elə bir kişi yoxdur ki, bir dilqəmədi, ay dilqəm, gəl, ay şabbas, gəl, oturaq falan yerdə söhbət edək. Bilmirəm. Elə bir kişi olmasın istəyirəm, yox da kişilər olmasın istəyirəm. Sağ olun, sağlamat qalın. Ümid eləyirəm ki, növbəti dəfə divarın o üzündə onların barışı xəbərlə danışacağam, yoxsa bir də heç vaxt danışmayacağam.